Saksa, tanış bacım. Kim dərsə hazırdır? Məhəddin, buyur. Bir dəfə Rəhman müəllimi günlə şagirdi Sadiqə yazdım. Sadiqin sözü üç günlə bir saatliyə utana utana dedim. Kifayətdir. Əllər nə üçündür işləmək üçün, bəs əyətlər nə üçündür iş qıtlanınca getmək üçün, bəs ürək nə etməlidir qurub yaratmaq, bədəni qurlandırmaq üçün, bəs baş nə üçündür düşünüb ağlı işlər görmək üçün, düşünüb ağlı işlər görmək üçün, dərslərimizi yaddan çıxarmamışsan, indi ona əmək etmək vaxtıdır, Sadiq Rəhman. Bir gün Rəhman müəllim sinif yoldaşı keçmiş şagirdini görüb dedi. Sinif yoldaşı özünə üstü başından utanıb. Şagirdi üstü başından utanıb dedi. Kifayət edir. Buyur. Namık, devam et. Üst başını çəkilib utanıb dedi. Kəsəbəyə üstü başından məlum dedi. Gəl keçmiş dərsi yazdırır. Keçmiş dərsi yazdırır. Çalış bir üzüldə uşaqlıq yıllarının zaqısı yandı o. Bələ yüzündən dərsiniz yazanladı. Bəsir. Dərslərinizi yaxşı öyrənməlisən, yaxşı öyrənməlisən. İndi onlara əməl etməyin vaxtı gəlir. Düşər, ustafını, direkt istəqini başa düşürlər. Səyyarə. Bir dəfə Rəhmanın keçmiş şagirdini Sadiq ilə qarşılaşdı. Sadiq tanı-tanı üst başını görürdü. Rəhmanın keçmiş dəyişəcəyini, bəni dəyişəcəyini saxlamışsan. Bunu yaddan çıxarmağa da. Əllər üçün işləmək üçün və sahibələr üçün sandırılmaq üçün və sürükmə etməlidir. Bunu qarmaq üçün qarmaq üçün qarmaq üçün və baş etməlidir. Bunu qarmaq üçün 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 Bəs baş etməlidir, axı işə görmək üçün dəstəmizi yaxşı yaxında saxlamışsam, indi onlara əmək etmək vaxtıdır. Sadiq ustadığı nə demək istədiyini başa düşdü. İstədiyim başa düşdü. Rəhman müəllim keçmiş şagirdi, Sadiq ilə qarşılaşdı. Sadiq artıq yaxşı şagird olmuşdu.
verdim. Onun iş gücüyle maraklandı. Sadık üst başını işaret ederek dedi. Çasıklığımızı da alasın verdim. Evet işte. Esmer. Hangisi işten yapıştım sonra çatırabilirim verdim dedi. Sadece sen kesmiş dersimiz ve dersimiz yanında da sadece dedi hiç onu dayaktan çıkartmak var. Elden ne için de işlemek için ve ayaklar iş gücü gitmek için ve üretme etmelidir. Grup yaratmak için, beden üzerini ruhlandırmak için, baş ne için de ağırlı fikirler düşünmek için. Dersimizi yakışı yakışı saklantı halinde ona emel etmek ve üzeri sadece ustalarının ne demek istediğini başa düştü. Evet, şöyle. Bir de ben Mamay'la ilgili şarkıydı. Sadık'la karşılaştı. Sadık yaşlı şarkıyı konmuştu. O öz üst başını şarkı ezerek dedi. Yazıklığın rüzgarı olsun verdim. Nasıl işin grubuna yapacağımıza bence tattırak numara baktım yoktur. Verdim. Sadık'a dedi ki gelsene köyne günleri yad edek. Sadık'ın yüzünde şarkılık günlerinin kızartısı yarandı. Ellerle sündü işlemek için ve sayılır iş gücü sandı gitmek için ve sürekli hikmeti gurur diyerek beden züverini ruhlandırmalıdır. Baş ne sündü düşünme ağlı işler görmek için derslerimizi yakışı yatır saklamışsın. Şimdi ona hemen gitmek vaktidir. Şagird susadın ne demek istediğini öyle işte. Çok güzel. Demek var hanımın dersi. Yakışı. Dersi kurladı. Orhan, Ayşem, Tugay. Yaxşı alır, qalan uşaqlar ən yüksək. Uşaqlar keçən yeni dərsə. Yeni dərsə motivasiya yaparacaq. Dost-dostluq haqqında müəyyən mətn keçmişik, düzdürmə? Bəli. Dostluq münasibətinin pozulmasını gətirib çıxardan hansı xəsiyyət insanın xəsiyyəti dostluq münasibətini gətirib çıxardır? Dostluq münasibətini pozur. Əsmər. Xəyanətçilik, xəbərçilik, iki yüzlük, yalançılık, çoxluqluq, öq, dostluğu pozur. Pozur. Güzel. Ayrı-ayrıdan Əsmərin dediyi hər bir söz dostluq münasibətini pozur. Bu Əsmərin dediyi sözdə hamısı direkt dostluğu yox, mənfi xasiyyət. İnsana mənfi xasiyyətidir. İnsan yalançı, xəbərçi, uğurçu, xəyanətkar olmalıdır, etibarsız olmalıdır. Uşaqlar, yalançılıq haqqında biz mətn oxumuşuq, düzdürmə? Dostluğun pozulması. Yadınıza salıq, hansı mətndir o? Qeybət. Qeybətdə dostluğu necə pozuldu? 18 min sözü niyə qarında saxlaya bilməmsin? Demək istəyir ki dostuna, demək sən xoş olur, de, məndən danışıqlar, sən də qulaq asımsan. Əgər əsl dost olsaydın, çıxardın oradan, onun ziyafətində oturmazdın. Aysa, onun ziyafətində oturub, onun çörəyini yeməzdin. Demək sən əsl dost deyilsən. Uşaqlar, bax, xəbərçiliklə, ikiyüzlülüklə barışmaq olar, amma xəyanətkarlıq dostluğunda xəyanətkarlıq lap dəhşətdir. Çünki onlar da pisdir, xəbərçilik də pisdir. Xəbərçi də deyə bilərsən ki, iradəsi zəifdir, zəif insandır. Onu bağışlamaq olar, amma xəyanətkarı içinə bağışlamaq olmaz. Sizə bir sual verəcəm. Biri dostuna bir şey əmanət edirsə, əgər o əmanətə xəyanət edirsə, onun dostluğu necə davam edir? Şəbnəm. Necə pis? Münasibətlər pozulardır. Bir də danışmazlar. Danışmazlar. Münasibətlər pozulur, dostluqlar pozulur. Düzdür. Sizə bir yerində sual verəcəm. Bir dostunuz sizə bir ətirli kökə verir. O idman edir. Sizə tapşırır ki, mən gələcəm, bu kökəni saxlayın. Siz də möhkəm acımsınız. Nəyə edərsiniz? Dostunuz gələcə nəyə edərsiniz? Gülşən. Gülşən dedi ki, dostum gəlincə yemərəm, gözləyərəm. Sonra... Adil. Mən də parasını yiyib, parasını saxlayaram. Adil də deyir ki, mən yarısını yiyərəm, yarısını saxlayaram.
Adı de, bu dedi mən yemə. Adı dedi yarsın yerəm. Yarsın, saxlayaram. Uşaqlar, in adil düz dedi, Gülşən düz dedi. Gülşən. Niyə? Dostu gözlədi. Ona əmanəti onu baxır. Dostu gələndə heç Gülşən adı deməsə də dostu verəcək. Dostu ona şeydən şirniyyətdən verəcək, yiyəcək. Uşaqlar, sizə bir dənə mətn danışım. Bir kişi alaqaranlıqdan qulağı su gətirməyə gedir. Yolda köhnə dostuna oxşadır. Demə, həmin adam oğruymuş. Pulu verir ki, bunu saxla. Oğru nə eləyəcək o kişi gəlincə? Pulu oğurlamayacaq. Niyə? Axı oğurdur. Adi. Ay, sağ ol. Çünki ona əmanət olunur. Ona görə pulu heç nə eləməyəcək. Çox gözəl, əyləşmək. Oğru kişinin dalıcan düşür. Kişi dağdan aşır. Gözdən itir. Oğru oturur, o kişini gözləyir. Kişi gəlincə... Gələndə ucu səhər açıldı. Bax, ala qaranlıq nə kuş alır? Səhər ələ açıldı. Ələ hava qaranlıq. Gələndə deyir, ay kişi, sən pulu görə sənin əmanət olduğuna mən bu günləri ağır oldum. İşin balıcan gedə bilmədim. Deyir, nə pulu, kişi axı məhdə qalır ki, o köhnə dostun oxşadır. Sən kimsən deyir, mən oğruyam, bu pulu da sən mənə əmanət eləmişdin. O saxlayırsın. Deyir, bə oğrusansa, bu pul niyə? Oğurmamsan. Deyir, əgər mən bu pulu oğurluqla ələ keçirsəydim, heç sənə qara qəpiyi də verməzsin. Çünki sən mənə əmanət eləmsin. Əmanətə xəyanət dəhşət uşaqdır. Demək, oğru da əmanətə xəyanət eləmədi. Bizim bugünkü dərsimiz dostun əmanətə xəyanət eləməsidir. Biz malı verməyəm. Uşaqlar, bugünkü dərsimiz tacir və dostu Məhlin. Kim Məhlin birinci dərsini oxuyar? Məhlin. Məhlin bu. Məhlinə. Bir tacir səfərə hazırlaşır. Ağzına bir neçə fütləri gətirib yaxın bir dostuna tapşırdı ki, səfərdən qaydana kimi saxlasın. Tacir səfərə gedəndən sonra dostu dəmiri satıb pulu da gizlədir. Aradan bir müddət keçir. Tacir səfərdən qayıdır, dostunun evinə gəlir və dəmir istəyir. Dostu deyir, doğrusu sən gedəndən sonra insanlar qadanıb dəmirin hamısını yiyib qurtardı. Tacir deyir, daha nə etmək olar, biz salamat qal. Yolum uzaqdır. Tacirin dostu işin beləcə asan və olduğunu görüb dans etməyə başlayır. Qal bir gün qonağım ol, sabah gedərsən. Tacir deyir, qala bilmərəm, sabah yenə gələrəm. Uşaqlar, burada. Tacir dostuna nə əmanət edir? Kəsbə. Hud nədir? Ölçüsü təxmin 16 kilogram. Ağırlığı 16 kilogram olmuş. Tacir nədir bəs? Tacir nədir? Namik? Ticarət işi ilə məşğul olan. Tacir hara gedir uşaqlar? Şəbnə. Səfər həm insan adıdır, həm də uzaq yol demək. Mətində hansı işləmir? İnsan adı kim? Uzaq yol, tacir uzaq yola gedirdi, səfərə gedirdi. Dostuna əmanət elədi. Dostuna əmanəti necə saxlayacaq? Orxan, necə biz? Əmanət xəyanət eləyədi, dəmirə qayıb səfədə. Ay, sağ ol. İkinci sənin. Gülşən. Tatil evdən çıxanda yolda dostunun oğluna rast gəlir. Uşağı aparıb itibarlı bir yerdə gizlədi. Səhərisi yenə də dostunun evinə gəlir. Tatil dostunun beş əl əyağı düzdüyünü görüb soruşur ki, nə olur? Dostu deyir. Uşaq dünəndə bitir. Tatil deyir. Dünən mən sizdən çıxanda qaraquş bir oğlan uşağının zaynağında aparırdı. Tatilin dostu deyir. Heç qaraquş o boyda uşağı apara bilər. Bu boyda yalan olar. Tatil deyir. İnsanları dəmir yeyən bir ülkədə qaraquşlar da uşağı apara bilər. Tacir uşağı gizlətdiyi yerdən çıxarıb gətirir. Dostu tutduğu işdən peşman olub dəmirin pulunu verir. Uşaqlar, tacir nə görə dostun uşağını aparıb gizlədir? Abi, yalanın üstünü açmaq üçün. Çünki necə yalan danışmışdı o? Əsmər. Ağ yalan danışmışdı, deyib dəhşət yalan danışmışdı, ona görə onun üstünü açırdı. O sözlə
Nəyə görə bir söz demədi birinci sədə? Keçdi, getdi. Danışmaq gümüşdürsə, susmaq da qızıldır. Yeri gələndir. Demək, Tacı ona görə bir söz demədi ki, qoy mən bunun yalanı sınaşacaq. Adam elə, yəni, Tacı o saymadı, elə bildi ki, başa düşməyəcək. Elə deyəcək, sıçanlar dəmiri yediyi, bu da inanacaq. Uşaqlar, mən sizə qrupları böləcəm. Birinci qrup, ikinci qrup, üçüncü qrup, dördüncü qrup. Hər qrupa. Qrupları özlərə adlandırırsınız. Qruplar öz qrupunuza ad verirsiniz. Nə ad verirsiniz, öz bilirsiniz. Yəni, hansı... Uşaqlar, birinci qrupun sualları təqdim olunacaq. Mətn oxunacaq, danışılacaq. Birinci hissə. Mətnə başlıq veriləcək. Birinci hissənin planı tutulacaq. Buyur. Bu birinci qrupun sualı. İkinci qrup. Mətn oxunur, danışılır ikinci hissə. İkinci sual. Mətnə başlıq verilir ikinci hissə. Üçüncü sual. Dəmiri hiss hissə döyərlər. Atalar sözü açıqlanır. Bu ikinci qrupun sualı. Buyur. Kitabları işləyəndə öyrətəsiz. Bir dənə kitab açıqlanır. Üçüncü qrup. Dilavuz etmək mənası açıqlanır birinci sual. İkinci sual. Çalışma üçərli olunur. Üçüncü sual. Əmanətdə xəyanət olmaz. Atalar sözü açıqlanır. Dördüncü qrup. Əl ayağa düşdüyünü mənası açıqlanır. İkinci sual. Mətnin planı tutulur. İkinci isə. Üçüncü sual. Sonraki peşmançılıq fayda verməz. Atalar sözü açıqlanır. Suallar təqdim olunur. Tanış oldu suallarla. İndi mən hər qrupa bir dənə kişiləri paylayacağım. Uşaqlar, sizə 10 dəqiqə vaxt verirəm. Vaxt getdi. 10 dəqiqə, 15 dəqiqə vaxt verirəm. Qrup işin. Qarı bekin açıdan. Fərəzmin. Sakit işləyin. Thank you.
Şöyle her grup özünə bir detay eləsin. Qrupa ad verəsiniz. Birinci grup özünüzdən hansı ad verirsiniz? Deyim yox. Düşən. Qatarlı mütbadar. Qrupun adı var? Sədaqət. Sədaqət. Birinci qrupun adı Sədaqət. Birinci qrupun lideri Qatarlı mütbadar. İkinci qrup. Kimin lider təyin etmişsiniz? Ayşən. Gülzarı Məmmədovu, Gülzarı təyin etmişsiniz. Qrupa ad seçmişsiniz. Qrupun adı? Əmanətə xəyanət olmaz. İkinci, üçüncü qrup. Qrup lideri təyin edəyim. Məmmədov. Qrupuzun adı? Eytibar. Qrupun adı? Əmanətə xəyanət olmaz. Siz əmanət olmaz. Siz əmanət olmaz. Qrupuzun adı Səman. Ziya, Səkkar. Dördüncü qrup. Qrupun adı unutunuz. Dostlu. Çox gözəl. Birinci qrup. Mirfəda buyur, gəl bu kişini təqdim et. Səkkəz dəmin gəlir. Mətin oxucuna danışırım. Biz mətini oxuduq, 93 çocuq. Biz mətini 4 uşaq arasında böldük. Birinci mətin oxuyacaq, 21 söz. İkinci Orhan oxuyacaq, 21 söz. Üçüncü özüm oxuyacaq, 23 söz. Dördüncü kuşum oxuyacaq, 75. Tadi səfərdən gedəndən sonra dostu dəmiri satıb pulunu da gizlər. Aradan bir müddət keçir. Tadi səfərdən qayıdır. Dostunun evinə gəlir və dəmir istəyir. Dostun deyir, doğrusu da gedəndən sonra sıçanlar qədərin dəmirin hamısını yiyə qurdur. Tadi bu, daha nə etmədir? Tacirin dostu işin belə dostan əli olduğunu görüb, dil ağız etməyə başlar. Qal bir gün qonağım ol, sabah yenə gedərsən. Tacir deyir, qala bilmərəm, sabah yenə gedərsən. Danışırsan. Bir tacir səfərə hazırlaşır, satma olsun, bir neçə qoq, dəmiri, gətirir, yaxın bir dostuna tapışır, səfərləyə qaydana kimi saxlasın. Tacir səfərə gedəndən sonra dostu dəmiri satır. Pulunu da gətirib evində gizlədir. Bir müddət keçir, tacir səfərdən qayıdır. Dostu deyir, doğrusu da gedəndən sonra sıçanlar qədərin dəmirin hamısını yeyib qurtardı. Tacir deyir, daha nə etmək olardı, salamat qal, yolumuza gedər. Tacirin dostu işin belə dostan əmin olduğunu görüb, dil ağız etməyə başlayır. Qal bir gün qonağım ol, tacir deyir, qala bilmərəm, yolum uzaqdır, sabah yenə gələr. İkinci soru, mətnə başlıq verilir. Birincisi, tacirin dostu aldatması. Üçüncü soru. Birinci sıra planı tutur. Kim var idi tacir? Tacir haraya hazırlaşırdı səfərə. Dostuna da tapşırdı. Bir neçə qıbıq dəmiri. Dostu nəyə satdı dəmiri. Tacir səfərdən qaydanda kimi nəmədi dostunu. Dostu tacirin nəyə dedi ki, sıçanlar da dəmirin hamısı yedilər. Tacir nə deyir? Qay nə etmiş ola? Dostu da işin belə asan həll olmadı. Onu görür, nə etməyə başladı. Bir ağız tökməyə başladı. Çok güzel. Kıymetim, tuğla gel kümeyle. İkinci grup. Mertin okulu tavşırsın. Birinci haftasını el okuyacağım. İkinci hafta tuğayı okuyacak. Üçüncü hafta seçmeyi okuyacak. Dördüncü hafta saç tutacak. Oku, benim gözüm okuyacağım. Tavşı ödü tutuyor. Dostunu onlara atar. Şahat ben doğru bir yerde gizledi. Sersi yine de dostunun evine geldi. Tavşı dostunu ben el ayağa düştüğünü görüp tuğacı için ne olur? İkinci, kim okuyayım? Kim okuyayım? Kim okuyayım? Tacir deyir, günəl mən sizdən çıxanda qara qoş, görü oğlanı canına canağında aparaca tacirin dostu deyir. Heç qanmış o boyda şaqa. Birbirə başına gəlmişdir, bu boyda yəmin, tacir dedi, sıçan dəmi yeyən bir ölkədə qanmışdır uşağı aparaq yaş. Tacir uşağı gizlətdiyi yerdən çıxarıb getirir, dostu tutduğu işdən peşman olub dəmini fırı verir. Tacir yerdən çıxandığında dostunun yanına rahat yəni uşağa hal etibarı bir yerdə gizlər sərsi yenə də dostunun yanına gəlib görür ki, dostu hər ayağa düşüb soruşur ki, nə olub? Dostu deyir, tacir deyir, dünən
Mən sizdən çıxanda qaraboş biri olan uşağına caynağında aparırdı tacinin dostu deyir. Heç qamışlı o burada uşağa aparırdı. Qaraboş o qaraboş. Bu burada yan olar. Tacin deyil, deyil. Sıçanlar dəmiyyəyən bir ölçədə qaraboş da uşağa aparırdı. Qaraboş o qaraboş. Tacin uşağı gizlətdiyi yerdən çıxarıb yətirir, gətirir, gətirir. O, onun tutduğu işten peşman olup demirin pulu verir. İkinci soru. Mən sizə başlayıb verirəm. İkiniz istəyirsə, sizə üçün başlayıb verirəm. Birinci dostun peşmançılığı, ikinci tacir dostun oğlunu gizlətməsi. Üçüncü sual. Dəmiri üstü döyərək atalar sözə çıxmalı. Yəni tacir o dəqiqə dostun oğlunu gizlətdi. Çünki dostu əmanətə xəyanət etmiş. Çox gözəl. Əlişim. Gözəl gəlməyəm. Üçüncü qrup. Bir deyəm. Gəlsin. Bunu qazanmaq, ona görə də etibar edənin dəmir satdı. Nəyə görə?
Helal et. Çünkü pul kazanmak. Pul kazanmak istedi. On pul demir ki onu öldü. Çünkü hıyanetkar idi. Aynen. Üçüncü, Tacir dostunun uşağını gizlətdi. Çünki əmanətə xəyanət etmişdi, düzdür. Üçüncü sual, əmanətə xəyanət olmaz, aqlar sözü açılmanı, geniş açılmanı. Dördüncü bu, əl-ayağa düşdüyü mənası açılmanı. Yəni, Tacir dostu tələsir oğlunu axtarır. Mətnin planı tutur ikinci sənə. Özü qısadan ama məzmunu genişdir. Dost tutduğu işlə peşman olur, sonraki peşmançılık fayda verməz, aqlar sözü açılmanı. Tacir peşman oldu, ama faydası olmadı. Özünün ehtibarını istedi. Yani dostuna olan ehtibarını istedi. Ve dostu bir de ona heç neye inanmayacak. Uşaklar, insan səhv elə səhv eləməz ki, elə, sonra üzr istəsə də, oy bağışlamaq olar. Yani burada tacirin dostu elə səhv elədi, üzr istəsə onu bağışlamaq olur. Uşaklar, indi mən qiymətləndirmə cədvəli. Təyik, ona şeyləcəyik. Sədaqət dostu. Aydın səslə, axıcı səslə oxudu, danışdı. Düzdür mü? Bəli. Beş qiymətləndirilsin. Danışarkən, öz danışarkən qrup üzvləri özləri sərbəst hiss edirdilər. Düzdür mü? Bəli. Beş qiymətləndirilsin. Mətni hadisələr arasında səbəb nəticə əlaqəsini müəyyən etdilər. Düzdür mü? Bəli. Beş qiymətləndirilsin. Mətni hadisələr məzmununa atalar sözlərini açıqladılar. Onlarda atalar sözü yox idi. Sonra ikinci qrup. Səma qrupu. Aydın səslə, axıcı səslə oxuyurdular, danışırdılar. Düzdür mü? Bəli. Beş qiymətləndirilir. Danışarkən özlərini sərbəst hiss edirdilər. Düzdür mü? Bəli. Beş qiymətləndirilir. Mətnin hadisələr arasındakı səbəb nəticə əlaqəsini müəyyən etdilər. Düzdür mü? Bəli. Beş qiymətləndirilir. Onlar da oxuyurdular. Üçüncü qrup. Özlərini sərbəst hiss edirdilər. Düzdür mü? Bəli. Beş qiymətləndirilir. Mətnində hadisələrin ara çalışmada səbəb nəticə əlaqəsini müəyyən etdilər. Düzdür mü? Bəli. Beş qiymətləndirilir. Əsərin ideya məzmunu atalar sözünü açıqladılar. Düzdür mü? Bəli. Beş qiymətləndirilir. Dördüncü qrup əl-ayağa düşdü mənasını açıqlanır. Aydın səslə, axıcı səslə oxudular. Düzdür mü? Bəli. Beş qiymətləndirilir. Danışarkən özlərini sərbəst hiss edirdilər. Düzdür mü? Bəli. Beş qiymətləndirilir. Mətnində hadisələr arasındakı səbəb nəticə əlaqəsini müəyyən etdilər. Düzdür mü? Bəli. Beş qiymətləndirilir. Əsərin ideya məzmununa atalar sözünü açıqladılar. Düzdür mü? Bəli. Beş qiymətləndirilir. Uşaqlar sinifdə, bütün kollektivlə də, qrupla da hamı fəal iştirak etdi. Hamını ən yüksək nəticə yazacaq. Ev tapşırığı. Uşaqlar, Tacir və dostu mətnin hissəsi oxuyulacaq, danışılacaq. Beş dənə Tacir və dostu mətninə aid 5 dənə atalar sözü əzbərləyəcək. Bugünkü dərsimiz bitdi. İndi mən sizin gündəliyinizi hamınızı qiymətləndirəcəm. Çok hoşumuza geldi.
zəhmətinizi bayraq göstərdik. Bəyəl sınıfdır, uşaqlarımızın hamısı bəyəl iştirak elədi. Uşaqlar sizə də çox minnətdarıq, çox sağ olun, çox yaxşı cavab verdiniz. Cavablarınızdan da razı qaldım. Müəllimimizə də çox sağ olun. Sağ olun. Gəl, anlayıqlar, bol çəksən. Sağ ol, sağ ol. Sağ ol, müəllim. Şəhər, çıxın zəngə. Zəngə çıxın. Qoqo çıxmasın, dedi dayan.